Hello everyone, it's Esmira from Qacar Academy. Bugün sizə ümumi qrammatikaya aid bir mövzu izah etmək istəyirəm. Mövzumuz artikellar olacaq. Artikellar sadə mövzu kimi görünsə də, həm ümumi istifadə zamanı, həm də akademik imtahanların writingi zamanı çox böyük bir problemə çevrilir və tələbələr hansı sözün qarşısında hansı artiklı istifadə edəcəklərini tam olaraq bilə bilmirlər. Buna görə də bu mövzunu aydınlaşdıraq. Sizə müxtəlif nümunələr vermişəm, cümlələr vermişəm. Və onların hər birindən öncə hansı hallarda istifadə eləyə biləcəyik, hər birini detallı şəkildə izah eləyəcəm. Qeyd etdiyim kimi, artikelların istifadəsi writing zamanı çox gözə batır. Əsas da qrammatika hissəsi qiymətləndirilərkən writinglərdə artikelların düzgün istifadəsi vacibdir. Ondan əlavə olaraq da general dərslərində tələbələr bir çox vaxt sual verirlər ki, artikelların istifadə yerini bilirəm ki, harda istifadə olunmalıdır, amma cümlə qurarkən gətirib qoya bilmirəm. Ümid edirəm ki, bu izahdan sonra artıq belə bir probleminiz qalmayacaq. İlk olaraq qeyd eləmək istəyirəm ki, artikelların 3 növü var. Eee, Daha doğrusu artikelların 2 növü var. Bir də zero article dediyimiz artikel istifadə etmədiyimiz ehtimalı var. Artikellar özləri aralarında 2 hissəyə bölünür. Definite və indefinite olmaqla. Definitlər müəyyən, indefinitlər isə qeyri-müəyyən artikellardır. Bu qeyri-müəyyən artikelların içərisinə e və n artikelları daxildir. Hansı ki, əslində biri, yəni vahidi bildirir. Buna görə də özlərindən sonra mütləq şəkildə təkdə olan və sayıla bilən isim tələb eləyirlər. Definite artikellara isə D artiklı aiddir. D müxtəlif üsullarda, müxtəlif cümlələrin tərkibində istifadə olunur və müxtəlif isimlərin qarşısında istifadə olunur. Hər birini detallı şəkildə qeyd etmişəm. Bir də zero article dediyimiz vəziyyət var, hansı ki, artikel istifadə etmədiyimiz vəziyyət. Buna da detallı şəkildə baxacağıq. İlk öncə gəlin başlayaq indefinite artikellardan, yəni e və n artikellarından. Ümumiyyətlə nəyə görə indefinite artikelları e və n artikellarıdır, nəyə görə 2 dənədirlər? Əgər hər ikisi biri, yəni vahidi ifadə edirsə, burada özlərindən sonra gələn ismin ilk səsi böyük rol oynayır. Nəzərinizə çatdırım ki, hərfi yox, səsi. Çünki bəzi sözlər var ki, yazılışında samitlə yazılırlar, ancaq oxunarkən saitlə tələffüz olunurlar. Bəzi sözlər var ki, əksinə şəkildə yazılışda sait hərflə yazılırlar, tələffüz zamanı isə bu samit səsə keçir. Ona görə də diqqət eləyəcəyiniz məqam hərf yox, səsdir. E-dən sonra samit səs gəlməlidir. For example, a teacher, a car and so on. N-dən sonra isə sait səs gəlməlidir. An orange, an umbrella və s. Əgər bir predmet haqqında ilk dəfə danışırıqsa, qarşımızdakı şəxsin bu barədə məlumatı yoxdursa və yaxud da essedə adını çəkdiyimiz, haqqında danışdığımız əşya haqqında və yaxud da hər hansısa bir predmet haqqında ümumiyyətlə məlumat yoxdursa, haqqında ilk dəfə danışırıqsa, o zaman bu ismin qarşısında mütləq şəkildə indefinite artikellardan istifadə etməliyik. Bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, artikellardan sonra mütləq şəkildə isim gəlməlidir. Bəzi hallarda görürük ki, sifət gəlir. Bu ona görədir ki, həmin sifət ismə aiddir və ismə aid olan artikel sifətdən də öncəyə keçməlidir. Dediyim kimi, bir predmet haqqında ilk dəfə danışarkən qarşısında e və yaxud da n artikellarından, indefinite artikellardan istifadə olunmalıdır. For example, I bought a car. Qarşımda danışdığım şəxsin mənim maşın almağım haqqında məlumatı yoxdursa, mən ona ilkin olaraq məlumat verərkən mən bir maşın almışam deyə məlumat verirəm. Həmin şəxsin maşın haqqında heç bir məlumatı olmadığına görə, ilk dəfə məndən eşitdiyinə görə ki, mən maşın almışam, bu zaman qarşısına e artikelini, yəni qeyri-müəyyən artikeli istifadə edirəm və bundan sonra quracağım cümlələrdə isə dəyişkənlik baş verəcək. Peşə adlarının qarşısında mütləq şəkildə indefinite artikellar istifadə olunur. Məsələn, deyirik ki, she is a student. Tələbələrdə çox zaman sual olaraq qalır ki,
nəyə görə a student dedik və yaxud da she is a doctor dedik. Sual qalır ki, nəyə görə a doctor dedik? Çünki peşə adlarının qarşısında nə ilə məşğulluqsa həmin şey haqqında danışarkən onun adının qarşısına mütləq şəkildə indefinite article gəlməlidir. Nəyinsə izahını verərkən, yəni onun xüsusiyyətlərindən danışarkən, for example, she is a beautiful girl deyirik. O gözəl bir qızdır. Necə ki, Azərbaycan dilində ifadə edərkən bunu gözəl bir qızdır, köhnə bir şəhərdir, mən bir maşın aldım şəklində ifadə ediriksə, eyni qaydada da ingilis dilində qeyri-müəyyən olduğunu qeyd etmək üçün en artikellarından istifadə edirik. Azərbaycan dilində deyərkən qarşısına biri əlavə edərək hər hansısa bir maşından söhbət getdiyini, konkret bir şeydən danışmadığımı bildirmiş oluram. Eyni qaydada ingilis dilində də. Dediyim kimi, nəyisə xüsusiyyətlərindən danışarkən, xüsusiyyətlərini highlight edərkən, o zaman da indefinite artikellardan istifadə edirik. For example, Baku is an old city və yaxud da dediyim kimi, she is a beautiful girl. Bunların hər birində indefinite artikellardan istifadə etmiş olduq. Təkdə olan və sayıla bilən isimlərin qarşısında mütləq şəkildə artikel işlənməlidir. Yəni, əgər isim təkdədirsə və biz onu saya biliriksə, bu zaman mütləq şəkildə qarşısında hər hansısa bir artikel olmalıdır. Məsələn, burada qeyd etdiyim kimi, I don't have diploma demək əvəzinə, I don't have a diploma deməliyik. Çünki diploma, yəni diplom sayıla bilən isimdir. Buradan da gördüyümüz kimi təkdədir və qarşısında mütləq şəkildə artikel tələb edir. Və yaxud da this hotel doesn't have a spa deməliyik. Ancaq burada da səhv formasını qeyd etdiyim kimi bəzən bunun qarşısına artikel istifadə olunmur. Spa sözü sayıla bilən sözdür və təkdədir. Ona görə də qarşısına mütləq şəkildə artikel işlənməlidir. Frequency expressions dediyimiz tezlik bildirən ifadələr var. Məsələn, burada qeyd etdiyim twice a week, three times a year, once a month və s. Burada hərəkətin tezliyini, daha doğrusu ümumiyyətlə nəyinsə tezliyini bildirməyə çalışırıq və burada hər birində bir həftə içərisində 2 dəfə, bir il içərisində 3 dəfə, bir ay içərisində 1 dəfəni nəzərdə tutduğumuza görə hər birinin qarşısında gördüyünüz kimi artikellarını istifadə etməliyik. Gəlin indi isə danışaq definite, yəni müəyyənlik artiklı haqqında. Müəyyənlik artiklına aiddir D artiklı. D artiklını istifadə eləyərkən diqqət eləməli olduğumuz bir neçə məqam var. Ümumiyyətlə, burada sait səslə, samit səslə başlamasının heç bir rolu yoxdur. Çünki sait səslə də başlayarsa, bu artikldan istifadə edəcəyik, samit səslə başlayarsa da. Bir predmet haqqında artıq məlumat varsa, qarşımızdakı şəxs bu predmet haqqında məlumatlıdırsa, biz həmin əşya haqqında, həmin şey haqqında ikinci dəfə danışırıqsa, artıq bu zaman biz müəyyənlik artikli olan D artiklından istifadə edə bilərik. Məsələn, bayaq dedik ki, mən bir maşın aldım. I bought a car. Mənim aldığım maşın haqqında qarşımdakı şəxsin fikri yoxdur. Amma mən bunu dedikdən sonra onun bir fikri oldu. Artıq növbəti cümləmdə deyəcəm ki, the car is red. Maşın qırmızıdır. Konkret olaraq o maşından söhbət edirəm çünki həmin maşının qırmızı olduğunu bildirirəm. Ona görə də burada artıq müəyyənlik artiklından istifadə edirəm. Bundan əlavə olaraq, spesifik əşyalar və ya insanlar haqqında danışarkən, əgər həmin şəxs, həmin əşya hər kəsə məlumdursa, o zaman qarşısında müəyyənlik artiklı gəlməlidir. Məsələn, qonşumuzla söhbət edirik, sual veririk ki, where are the kids? Uşaqlar hardadılar? Söhbətin konkret olaraq hansı uşaqlardan getdiyi bəllidir. Tutaq ki, qonşuma onun uşaqları barəsində sual verirəm. Burada artıq söhbətin onun uşaqlarından getdiyi bəlli olduğuna görə mən where are the kids sualını verə bilərəm. O isə mənə cavab verərkən deyir ki, they are in the garden. Onlar bağçadadılar, bağdadılar. Burada söhbətin hansı uşaqdan getdiyi, onların öz bağından, hansı bağdan getdiyi artıq bəllidir. Yəni, kontekst daxilində bunu müəyyənləşdirmək asandır. Ona görə də hər birinin qarşısına definite article istifadə elədik. Əlavə olaraq, sözü gedən predmetdən ümumiyyətlə bir ədəd varsa və bu hamıya bəllidirsə, məsələn, ay, günəş və s. Onlardan bir dənədir və hamımıza bəllidir. Ona görə burada qeyd etdiyim kimi deyirik ki, the moon looks beautiful. Ay gözəl görünür. Ayın tək olması çünki hər birimizə məlumdur. Ondan əlavə olaraq, burada başqa bir nümunə qeyd eləmişəm. This company is successful. Bu şirkət uğurludur. The manager must be really good.
Menecer həqiqətən də işində çox yaxşı olmalıdır. Həqiqətən də çox yaxşı olmalıdır. Burada artıq söhbət şirkətin tək olan menecerindən gedirsə, mən bu zamanda menecer işlədə bilərəm. Tutaq ki, biz də qarşımızdakı şəxs də bilir ki, şirkətin meneceri konkret olaraq bir insandır. Hansı fərqdir? O zaman the manager must be really good kimi burada da müəyyənlik bildirən artikeldən istifadə edə bilərəm. Kiçik şəhərlərin içərisində adətən hər kəs tərəfindən gedilən yerlər. Bu zaman artıq müəyyənlik bildirən artikeldən istifadə edə bilərik. Hətta özümüzün qonşuluğumuzda olan bəzi yerlər var ki, tutaq ki, yaşadığımız istiqamətdə sadəcə bir park var və hər kəs tutaq ki, həmin parka gedir. Hər kəs tərəfindən bilinən bir parkdır. Mən kimisə yolda görürəm və həmin adam mənə sual verəndə deyirəm ki, parkdan gəlirəm. Söhbət konkret olaraq həmin parkdan getdiyi bəlli olursa kontekstə əsasən və yaxud da dediyim kimi kiçik şəhərlərdə adətən gedilən bir yerdirsə, o zaman bunların da qarşısına the article-dan istifadə edəcəyik. I am going to the park. She's at the library. Çünki söhbət konkret bir parkdan, konkret bir kitabxanadan gedir. Sifətin üstünlük dərəcəsinin qarşısında mütləq şəkildə the article işlənməlidir. Çünki siz onun kəskin bir xüsusiyyətini vurğulayaraq, onu digərlərindən fərqləndirən bir xüsusiyyəti vurğulayaraq, onu konkretləşdirmiş olursunuz. For example, this is the best restaurant in town. Bu, şəhərdəki ən yaxşı restorandır. Ən yaxşı restorandan danışırıqsa, artıq hər kəs ən yaxşı restoranın hara olduğunu bilir, tutaq ki, və artıq onun qarşısına mən müəyyənlik bildirən artiklı qoyub istifadə edə bilirəm. Musiqi alətlərinin adlarının qarşısında mütləq şəkildə müəyyənlik bildirən artikel gəlir. For example, I play the guitar. Mən gitar ifa edə bilirəm. She plays the violin. O skripka ifa edə bilir və s. Bir də bayaq vurğuladıq ki, zero article, yəni artikel olmadan, istifadə olunmadan qurulan cümlələr var, isimlər var ki, onların qarşısında ümumiyyətlə artikel işlənmir. Cəmdə olan və sayılmayan isimlərin qarşısında artikel işlənmir. Əgər burada ümumi olaraq danışırıqsa, məsələn, ümumi olaraq mən deyə bilərəm ki, söhbət indiki uşaqlardan gedir deyə bilərəm ki, uşaqlar hal-hazırda tənbəldilər. Söhbət indiki dövrdə olan uşaqlardan gedir. Biri də var, mən konkret bir qrup uşaq haqqında danışıram və deyirəm ki, uşaqlar tənbəldilər. Konkret o bir qrup uşaqdan gedir burada söhbət. Gördüyünüz kimi sayılmayan ismin qarşısında hər hansısa bir article işlətməmişik. I don't drink milk yazmışıq. Burada isə o iki fərqi fərqləndirmək üçün cümlələr vermişik. I love music deyəndə ümumiyyətlə musiqini sevdiyimizi bildiririk. I love the music at the party. Mən partidəki musiqini sevdim deyəndə söhbət konkret olaraq partidə səsləndirilmiş musiqidən gedir. Yəni spesifik musiqidən gedir. Ona görə də mütləq şəkildə qarşısında müəyyənlik bildirən artikel işlətməliyik. Ya da bayaq qeyd elədiyim kimi, biri var deyim ki, mən ümumiyyətlə uşaqları sevirəm. Uşaq sevən bir insanam. Mən deyəcəm I love the kids. Mən uşaqları sevirəm. Sorry, I love kids. Biri var konkret olaraq bir qrup uşaqdan söhbət gedir. Tutaq ki, öz tanıdığım uşaqlardır. Onların haqqında danışarkən də deyəcəm ki, I love the kids. Mən o uşaqları, konkret olaraq həmin uşaqları sevirəm. Yemək adlarının qarşısında heç bir artikel işlətmirik. Yemək adları deyərkən bura yeməklərin öz adları yox, breakfast, dinner, lunch kimi belə deyək, günün müxtəlif vaxtlarında etdiyimiz, qidalandığımız vaxtlara verilən adlardan gedir söhbət. Bunların qarşısında artikel istifadə olunmur. I always have breakfast in the morning, məsələn. Amma müəyyən hallar var ki, biz orada xüsusi olaraq yediyimiz yeməyin hər hansısa bir xüsusiyyətindən danışacağıq. Və yaxud da tutaq ki, hər hansısa bir vaxtda konkret bir yemək yemişik, səhər yeməyində onu vurğulayacağıq. Bu zaman artikel işlədə bilərik. Amma ümumilikdə tutaq ki, mən hər zaman səhər yeməyi edirəm deyərkən I always have breakfast in the morning deyəcəyik. I always have the breakfast deyə bilməyəcəyik. Burada da qeyd eləmişəm digər halı. I had a light breakfast today. Burada artıq xüsusiyyəti fərqləndiyinə görə gətirib qarşısında artikel qoya bilmişik. İllərdir, günlərdir, aylardır bu periodların qarşısında heç bir artikel istifadə olunmur.
Məsələn, deyirik ki, Saturday is my favorite day. I think 2026 will be an excellent year. Bunların heç birinin qarşısında gördüyünüz kimi nə 2026-nın, nə Saturday sözünün qarşısında hər hansısa bir artikel istifadə olunmuyub. Dil adlarının və ya fənn adlarının qarşısında hər hansısa bir artikel istifadə etmirik. Məsələn, I speak the English demirik, I speak English deyirik. She studies the physics demirik, she studies physics deyirik sadəcə olaraq. Və son olaraq da next və last kimi ardıcıllıq bildirən sözlərin qarşısında işlənmir. Last sözünün digər bir mənası da sonuncu deməkdir. Ona görə də burada məna fərqliliyi yaranır və eyni qaydada istifadə məqamında da fərqlilik yaranır. Əgər lastı biz indidən əvvəl mənasında istifadə eləyiriksə, o zaman burada artikel işlənməyəcək. Amma sonuncu mənasında istifadə edəcəyiksə, o zaman artikel istifadə etməli olacağıq. Məsələn, last year we studied different subjects. Burada last year deyəndə əvvəlki il, yəni keçən il nəzərdə tutulur. Bir də var deyirik ki, we loved London. Biz Londonu sevdik. The last day we were really sad. Sonuncu gün biz həqiqətən də qəmgin idik, qəmgin olmuşduq. Burada isə artıq sonuncu gün olaraq istifadə olunduğuna görə yenə görürsüz fərqləndirən bir xüsusiyyət var. Ona görə də qarşısında mütləq şəkildə müəyyənlik bildirən artikeldan istifadə olunub. İndi istəyirəm buna uyğun olaraq sizə tapşırıqlar qeyd edeyim bura. Az sayda da olsa, az miqdarda da olsa bəzi tapşırıqlar qeyd edəcəm. Siz işlədikdən sonra cavablarınızı rəylərdə qeyd edə bilərsiniz. Ümid edirəm ki, bu video sizin üçün yararlı olar. Növbəti dərslərdə görüşmək üzrə.